Tərəflərdən hər hansı birinin fikrincə onun müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid, təcavüz edildiyi təqdirdə tərəflər birgə məsləhətləşmələr aparacaq, təhdid və ya təcavüzün aradan qaldırılması məqsədi ilə BMT nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüs həyata keçirəcək. Bir-birinə BMT nizamnaməsinə uyğun zəruri yardım göstərəcəklər. Bu yardımın həcmi və forması təxirə salınmadan keçirilən müzakirələr yolu ilə müəyyən edilərək birgə tədbirlər görülməsi üçün müdafiə ehtiyaclarının ödənilməsinə qərar veriləcək və silahlı qüvvələrin güc və idarə etmə strukturlarının əlaqələndirilmiş fəaliyyəti təşkil olunacaqdır. Qısası üçüncü ölkədən təhlükə olarsa, Türkiyə və Azərbaycan bir-birini qoruyacaq. Bu fikirlər 2021-ci il iyunun 15-də imzalanan Şuşa bəyannaməsinin müddəalarından birində öz əksini tapıb. Tarixdə ilk dəfə olaraq Azərbaycan liderinin digər bir dövlətin başçısını Qarabağda qarşılaması, Azərbaycan-Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında bəyannamənin məhz Şuşada imzalanması mühüm tarixi hadisə kimi yaddaşlara həkk olundu. Bəyannamə Azərbaycanla Türkiyə arasında bütün sahələrdə müttəfiqlik əlaqələrini yeni mərhələdə rəsmi şəkildə təsdiqlədi. Bu tarixi sənədin Azərbaycan xalqının qurtuluş günü, 15 iyun tarixinə və Qarabağ, Zəngəzur üçün çox vacib sayılan Qars müqaviləsinin 100-cü il dönümünə təsadüf etməsinin xüsusi rəmzi mənası var. Şuşa bəyannaməsində Qars müqaviləsinə istinad olunmasının da böyük tarixi əhəmiyyəti var. 1921-ci il oktyabrın 13-də imzalanmış Qars müqaviləsi Rusiyanın vasitəçiliyi ilə Türkiyə, Azərbaycan, Gürcüstan və Ermənistan arasında imzalandı və ərazi sərhəd məsələlərini təsdiqlədi. Şuşa bəyannaməsində ərazi sərhəd məsələlərinin dəyişdirilməsinə yol verilməməsi heç şübhəsiz bu baxımdan müstəsna əhəmiyyət daşıyır. Bu, regionda 200 ilə yaxın davam edən geosiyasi konfigurasiyaların dağıdılması, bundan sonra isə yeni regional düzənin başlanğıcı deməkdir. Həm də Ermənistandakı revanşist qüvvələrdən tutmuş region dövlətlər üçün mühüm ismarışdır. Şuşa bəyannaməsi göstərir ki, region ölkələrinin gələcəyi əməkdaşlıqdadır, mehriban qonşular kimi yaşamaqdadır. Ermənistan da inkişaf eləyə bilər. Ermənistan qonşularla dil tapıb keçinməlidir. Bugün Ermənistan Gürcüstana qarşı gizli və ya açıq formada ərazi iddialarını irəli sürür, erməni təşkilatları Gürcüstanın əleyhinə işləyir. Türkiyə kimi nəhəng dünyanın 20 dövlətindən biri olan ölkəyə qarşı ərazi iddiaları sürür. Azərbaycanla münasibətləri məlumdur. İran və Rusiyadan yardımlar alır, onlara xəyanət eləyir, arxadan zərbə endirir. Azərbaycan və Türkiyəni birləşdirən Zəngəzur dəhlizinin açılması, regionda nəqliyyat kommunikasiya əlaqələrinin bərpası kimi aktual məsələlərin sənəddə xüsusilə vurğulanması Türkiyə ilə Azərbaycanı, Azərbaycanın qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikasını birləşdirən dəhlizin açılmasını, layihənin davamı olaraq Naxçıvan-Qars dəmir yolunun inşasını iki ölkə arasında nəqliyyat kommunikasiya əlaqələrini intensivləşdirəcək. Bu iki ölkənin qardaşlığı və birgə fəaliyyəti Çindən başlayaraq Avropaya qədər uzanan böyük bir coğrafiyada mühüm təhlükəsizlik koridoru yaradıbdır. Bu koridorun bir qismi əgər kommunikasiya, nəqliyyat koridoru olursa, digər qismi enerji təhlükəsizlik koridorudur. Zəngəzur dəhlizinin açılması, Ermənistanın da digər region dövlətləri ilə inteqrasiyasını, iqtisadi, mədəni, humanitar əlaqələrini bərpa etmək üçün bir şans yaradır. Bu dəhliz həm bir kəmər, bir yol layihəsi çərçivəsində Çindən Avropaya qədər uzanan yeni nəqliyyat kəmərinə əlavə bir şaxə, vektor yaratmış olur. Həm də cəlbedici kommunikasiya kimi görünür. Dəhlizdən keçəcək yol, Böyük İpək yolu üzərində olan nəqliyyat kommunikasiyasını 300 kilometrdən çox daha qısaldır. Və eyni zamanda mühüm strateji məsələ ondan ibarətdir ki, bütövlüyü pozulmuş Böyük Türk coğrafiyasını yenidən birləşdirmiş olur. 101 il sonra Zəngəzura qayıtmağımızla, bu dəhlizi açmağımızla əslində Türk dünyasının bütövlüyünü təmin etmiş olacağıq. Zəngəzur dəhlizi artıq hamımızın bildiyimiz bu 6 tərəfli tərəfdaşlıq platforması üçün də mühüm əhəmiyyətli bir koridordur. Çünki əgər gələcəkdə bu reallaşacaqsa, şübhəsiz ki, Ermənistanın İran və Rusiya ilə də kommunikasiya əlaqələrini təmin etmək üçün belə bir yola, belə bir dəhlizə ehtiyacı olacaqdır. Məhz bu kontekstdən baxanda, əslində imzalanmış Şuşa bəyannaməsi
bir sülh bəyannaməsidir, bir tərəfdaşlıq və əməkdaşlıq bəyannaməsidir. Şuşa bəyannaməsi ilə iki ölkə arasında turizm-ticarət əlaqələrində yeni səhifənin də açılmasına şahidlik edəcəyik.